Complete the sentence according to the passage. Mətnə əsasən cümləni tamamlayın. Since its first use in telephones, the microphone. Telefonlarda ilk istifadə olunandan bəri mikrofon necə olub, o haqda məlumatı tamamlamalıyıq. Mətnimizin son hissəsində biz bu məlumatı əldə etmiş oluruq. Since its first use in telephones, the microphone has developed greatly and improved to this day. Yəni mikrofon böyük bir şəkildə inkişaf edib və bu günə qədər inkişaf etməkdə olub. Daha sonra isə microphones allow people to easily record, strengthen and share their voices easily in various situations. Mikrofonlar insanlara asan şəkildə rekord etməyi, yəni qeydə almağı, daha sonra gücləndirməyə köməklik göstərib və eləcə də onların səslərini müxtəlif situasiyalarda daha asan şəkildə paylaşmağa köməklik edib. Və qeyd olunan məlumata əsasən biz düzgün cavab kimi 2-ni has developed and improved greatly və 4-ü has become more advanced in technology, yəni texnologiyada daha üstünlük əldə olunub. Daha sonra isə onun inkişafı ilə bağlı olan variantı düzgün hesab etmiş oluruq. Ümumi 2-4 Y variantı doğru cavab hesab olunur. Birincidə has stayed the same without any changes. Heç bir dəyişiklik olmadan eyni şəkildə qalıb deyir. Məlumat yanlışdır. Has no longer been important in modern life. Müasir həyatda vacib olmayıb. Yenə də məlumat inkarda verildiyi üçün doğru hesab olunmur. Düzgün cavabımız Y variantı götürülür.